Hər vaxtınız xeyir əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Salam Müşki Xəbər Info və Inform Xəbər TV sosial şəbəkə izləyiciləri. Hal-hazırda çəkiliş qrupumuz Neftçaladakı 1-ci balıq festivalındadır. Gəlin festivalına yaxından tanış olaq. Bədiyimiz Aqrar Biznes Festivalları çərçivəsində əlamətlər bir gündür. Və bu ilk balıq festivalının, 1-ci balıq festivalının Neftçalada keçirilməsinin özünün də həm tarixi, həmçinin belə deyim, tarixi kökləri var və biz ümid edirik və əminik ki, bu 1-ci balıq festivalı balıqçılıq və akvakultura sahəsində bu tipli tədbirlərin təməlini qoyur və illər keçdikcə də davamlı olmaqla Neftçala üçün və Azərbaycan üçün bir brend və belə deyim, bir markaya çevriləcəkdir. Bildiyiniz kimi, Cənab Prezidentin keçən il imzaladığı müvafiq fərmanı əsasən balıqçılıq və akvakultura sahəsi Kənd Təsərrüfatı Nazirliyinin səlahiyyət dairəsinə verilmişdir və müxtəlif tapşırıqlar qoyulmuşdur sahənin inkişafı ilə bağlı. Bu istiqamətdə müvafiq balıqçılıq akvakultura mərkəzi yaradılmışdır və bu mərkəz həm siyasətin müəyyənləşdirilməsində həm də birlikdə ölkədə balıq məhsullarının istehsalının artırılmasında və sahənin inkişafı istiqamətində müxtəlif qanunvericilik və iqtisadi dəstək mexanizmlərini hazırlamaqdadır. Və ümid edirik ki, həmçinin bu istiqamətlərdən biri də balıq məhsullarının tanıdılmasıdır və balıq istehlakının artırılmasıdır. Və ümumi məhsul kontekstində nazirlik olaraq və yerli icra hakimiyyətlərinin dəstəyi ilə silsiləvi məhsul festivalları keçirilir. Burada Nazirliyin Aqrar İnnovasiya Mərkəzinin təşəbbüsü və təşkilatçılığı əsas rol oynayır. Bu gün əlamətlər 90-cı Aqrar Biznes Festivalıdır və 1-ci balıq festivalıdır. İlk balıq festivalımız balıqçılığımızın mərkəzi, belə deyim, nüvəsi olan Neftçaladadır. Və bu festivalın təşkilində Neftçala rayon icra hakimiyyətinə təşəkkür edirəm. Və burada iştirak edən istehsalçılar var, balıqçılıq akvakultura mərkəzi sahəsi istehsalçılar, təchizatçılar var, müxtəlif aqrar məhsulları təsis edən müxtəlif qonaqlarımız var. Onların hər birinə təşəkkür edirəm iştirakına görə. Uğur arzulayıram, əylənmək arzulayıram hər kəsə, məlumatlanma arzulayıram. Neftçalaya da onu qeyd etmək istəyirəm ki, balıq Neftçalada elə balıq Neftçala ilə məşhurdur və bu tip festivalın ilkidir, davamı olsun, həmişə axıcı olsun və biz həmişə, belə deyim, Neftçalaya bu tip şənlikli əlamətlər, tədbirlər üçün gələk. Uğur arzulayıram, təşəkkür edirəm hər birinizə. Sağ olun. Biz təşəkkür edirik. Ruslan. Çok sağ olun, sağ olun. Ruslan, enerjimiz necədir? Enerjimizi hissələmək istəyirəm. Enerjimiz necədir dostlar? Dostlar, bilirəm başınız qarışıb dadlı Neftçala təavlarına, amma bura fokuslamaq lazımdır. Ruslan mənə deyir ki, bu soyuq deyil. Amma mənə soyuq deyil, niyə? Sən öyrəşmirsən də Neftçalada. Çünki mən dənizin o soyuğuna, Neftçalanın ətrinə, Neftçalanın soyuğuna vurğunam. Mən rayonunu sevirəm. Məncə burada olan hər kəs Neftçalanı sevir. Nə qədər çox alqışlasanız biləcəm ki, o qədər çox sevir. Gəlsin Neftçala üçün. Burada Neftçalanı sevən dəyərli bizim rəsmilərimiz də var. Hacı Nuran müəllim buradadır. Mirəzə müəllim, Anar müəllim, Ceyhun müəllim, Tənzilə xanım. Hər birinizə minnətdaram və təbii ki, bilirəm ki, hər biriniz Neftçala üçün çalışırsınız və bugün burada olan bu festival və sizin əməyinizdir. Bəli, mən sizin sayənizdə elə burada həm də çox gözəl bayram atmosferi, bayram havası yaratmaq üçün sənətçilər dəvət olunub. Mənə məlumat verdilər ki, onlardan biri artıq öz çıxışını gözləyir. Rəsmi hissələrimizlə davam edəcək. Biz düşündük ki, biraz qarışıq eləyək. Həm rəsmi çıxışlar, həm də bədii konsert proqramı olsun. Əgər sənətçimiz hazırdırsa, mən hazırdır. Özünə deyir ki, buradadır. Çox dəyərli, çox peşəkar və çox sevimli bir səsi bura dəvət edəcəm. Xatırlayırsınız yəqin ki, Cənab Prezident Müzəffər Ali Başkomandan Qarabağ işğaldan azad olunanda müəyyən o məsafələri gedəndə radioya qulaq asırdı və bu xanımın səsində möhtəşəm ey vətən nəğməsindən məhz o yola davam eləmişdi. Söhbət İlhamə Qasımovadan gedir. Sizin alqışlarınızla. İlhamə Qasımovanı dinləyəcəyik və vətənimiz üçün.
Akşamınız hayır olsun. Daha doğrusu gününüz hayır olsun. Özü təqdim edirəm. Rızayev Mənsin. Bu sazan balıqlıdır. Balıqdır. Bunlar bir ildən sonra olur 2 kilo, 3 kilo olar sazandır. Bu kalasrofdur. Ve eyni vaxtı yazda bırakılır, payıza tutulur. 2 kilo, 3 kilo, 3 kilo yarım olur. Bu da belə vurdu. Bu da həmçinin. Bu da bir ildən sonra olur 4 kilo, 5 kilo. Çok sağ olun. Çok sağ olun. Sağ olun. Bizi tale ruhum bu çiçeklerdedir, torpak bedenimdir. İnsan değil öz yurduna bigane olanlar, dünyada vətənsizlere Allah da qənimdir. Arif yeri var fəxrinə her yerde deyim mən. Odlar diyarı, odlar vətənim, Azərbaycanın hər bölgəsi neft çalan vətənimizdir. Aman aman, ay canım. Bir daha hatırladıram. Respublikanın xalq artisti, xalqımızın qızı Gülyaz xanım. Çok sağ ol. Çok teşekkür ederim. Neftçalıların adından ben size teşekkür ederim. Bayramınız mübarək olsun. Neftçalı mənə daha Doğmadı, ha? doğmadı. Siz şəkili dövdünüz. Siz şəkildə doğulmamışsınız. Sən göz oyun. Mən sana göz
Bayramınız mübarek olsun. İnkubasyon değil, arıların inkubasyon. Ha. Bir dənə üzr istəyirəm. Buyurun, özünüzü təqdim edin. Neftçalar Arı Külqaracaq sakini Rədalov Qasım Halsov. Bu inkubasiya prosesidir. Aprel may aylarında olur bu. İndi bu sərgidə bu vaxt olduğuna görə biz xırda balıqlar atmışıq. Adətən aparatlarda şuru oynayır. Biz şurunu suyunu maylanma yoluyla alırıq. Aparatda 5 gün, 6 gün müddətində balıqlar çıxır və bu hala düşürlər. Yəni bu boyda böyüyürlər. 1 qram, 2 qram. Sonra da biz onu satışa veririk. Bunlar indi sərgi içindir. Öğreticilər var onun içində, yəni ana balıqlar. İşinizdə uğurlar. Çox sağ ol. Hanım kız özü təqdim edin.
Aynure Cəbrailova, Bakıdan gəlmişik. Təbii daşların aksessuarı Jasperay markasıyla. Neftçalaya dəvət ediblər bizi. Çox təşəkkür edirik dəvətlərinə görə. Yəni xoş oldu. İlk dəfə gəlirik. İlk dəfə gözəl Kür çayımızı görürük və insanlarla tanışıq. Çox xoş auraları var. Çox xoş qarşıladılar. Məmnun olduq. Bunlar sizin öz əl işinizdir. Hamısı öz əl işlərimizdir. Çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Selamünaleyküm. Özü təqdim Gününüz olsun. Mən İbrahim Ovrov, Səlyan rayonundan gəlmişəm. Ali təhsilli müəlliməm, təsvir incəsənət müəllimi və məktəbdə emalatxanam da var. Özüm oyma işi ilə məşğulam. Orada şagirdlərə də tədris eləyirəm, öyrədirəm. Şagirdlərim də var, dərnək formasında keçirəm. Müxtəlif ağaclardan işlər görürəm. Göyrük ağacı, qoz ağacı, gilas ağacı və s. belə ağaclardan müxtəlif real figurlar, kreativ, abstrakt mövzuda işlərim var. Çox sağ olun. Bəli, hörmətli tamaşaçılar, 102 Xəbər Info və Inform Xəbər TV-nin əməkdaşları bugün Neftçalada keçirilən 1-ci balıq festivalında iştirak etdi. 102 Xəbər Info və Inform Xəbər TV-nin baş direktoru Azər Xudayaroğlu, müxbir Şəlalə Cəfər qızı, informatorlar Rafiq Daşdəmiroğlu, Adil Həbiboğlu və Nərgiz Səyyad qızı. Neftçala.